Tərtər sakinini şantaj edən şəxslər saxlanıldı. Tərtər sakinini sosial şəbəkədə rüsva edəcəkləri ilə bağlı hədə qorxu gələn şəxslər saxlanılıb. Rayon polis şöbəsinə müraciət edən şəhər sakini olan bir nəfər cari ilin yanvar ayından iyun ayına dək olan müddətdə həmyerlisi Əsədova və Goranboy rayon sakini Bayramovun onu sosial şəbəkədə rüsva edəcəkləri ilə hədə qorxu gəlib 500 manatını aldıqlarını bildirib. Faktla əlaqədar Tərtər rayon polis şöbəsində Cinayət Məcəlləsinin 182-ci hədə qorxu ilə tələb etmə maddəsi ilə cinayət işi başlanılıb istintaq aparılır.